Anamğa xət. Müəllifi William Molotov. Tün keçidə uyqun keçib can ana. Oyladınmı yenə bən vaş balanı? Ulab şundaq qanç tünni tanlarğa. Yoqatdın kin xətir cəmlik aramını. Halın sorab telefonda sözləssəm, Seğinişin besilğandak bolamdı. Mälide gər bir ağinem kəzləssi. Közün yenib seğinişi tolamdı. Barı mən de demisem mi hər günü? Yollarımı qarab kütüb kəttin mi? Akan yaxşı körətdi de ləngmənni. Sınlım bilən mana tamak ettin. Osulunu texi qoru almının Saxladın mı xiyalında orada Sütüsü yok digeç Allah'a kalının Kayıdın mı kaymaq çıxıb koruda Ənsirdim menin meniş turuşum Kol yaygan sen ah yol tiləb duada Yaman əməz bolub turub turmuşum Jürem sənkin vayım kılıp oylardı. Mən mü seni oylap ana her gün. Mele taman kezip ketkim kelidu. Bezi çağda taşlap işini hemmini. Şehirdim bezip ketkim kelidu. Uyqum kelmey yezip çıxdım keçice. Seni kinep moşu şehir salamni. Seğin işini yenilmeydi bu gece. Mandım hazır, kütkün ana, balağını.